Salam əziz xalqım. Salam əziz dinləyicilər. Salam bütün o şəxslərə ki, Azərbaycan Respublikasını sevir, Azərbaycan Respublikasının suverenliyi uğrunda və onun bütövlüyü uğrunda canından qanından keçən şəhid və qazi, veteran ailələrinə diqqət və qayğı göstərən bütün xalqımı salamlayıram. Əziz xalqım, bizim ailədə bir müddət bundan əvvəl çəkiliş olmuşdu. Hörmətli Samiəddin bəy, bizim əziz qardaşımız, bloger, bizim ailəmizdə olan problemlə bağlı çəkiliş eləmişdi və onu bizim olan o problemi yayımlamışdı və o yayımlama nəticəsində müəyyən qurumlardan gəldilər. Mənim bacım xəstə idi, dəyilə indi də xəstədir. Yəni onun əmək pensiyası dayandırılıb. Hal-hazırda da bugünkü aldığım məlumata, 142-dən aldığım məlumata görə güya ki, sənədin tam formada doldurulmaması, halbuki sənədin tam formada doldurulmaması yox, Azərbaycan Respublikasının korrupsioner hakimiyyətinin hansı ki mən videolarımda demişdim, heç bir manat olsun belə mən bu pensiya təminatına görə pul heç bir yerə verməyəcəm və necə də vermədim və ona görə də həm Lənkəran regional xəstəxanasında bildirdilər, 99% bunun pensiyası verilməyəcək, həm Cəlilabadda bildirdilər, həm də ki, Bakıda da apardım, əyni komissiyada da dedilər ki, buna pensiya verilməyəcək. Halbuki, bu insan 2010-cu ildən həm epilepsiya, həm şizofreniya xəstəsidir. Nəysə, bu problemi qoyruq bir yana. Vermir, verməsin. Sahil Babayev bilsin, Allah bilsin. Bu şəxsi problemdir. Bu barədə danışmışam, artıq danışmaq istəmirəm. İndən beləsi üçün, bir də onu da diqqət üzə çatdırım. O dönəmlər içərisində, ailəmin və indi də ilə həmən problemlər içərisində olduğuma görə yenə də çox çətinlik içərisindəyim. Amma o dönəmlər lap çox çətinlik içərisində idim. Hətta özümü qəsdə qədər gəlib çıxmışdım. İcra hakimiyyətində qollarımı belə doğramışdım. Və o dönəmdə Malik Həsənovla görüşdüm. Ondan sonrası üçün Əhalinin Sosial Müdafiə Nazirinin mavini Visal idi, kim idi, o gəldi, onunla görüş keçirildi və hamısı bildirdi ki, bizə məktub yaz, müraciət elə, biz qanunu və yollarla həmi bacının pensiyasını həll eləyək, həmi sənin ağır vəziyyətdən çıxardaq. Mən onu bildirim ki, mənim Kapital Bankda 8000 manat Azərbaycan manatı ilə borcum var, beynəlxalqda 5000 manat borcum var, mən onların heç birisini ödəyə bilmirəm. Özüm müharibədən sonra ağır vəziyyətə düşmüşəm, iş qabiliyyətimi itirmişəm, işləyə bilmirəm. Müharibədən əvvəl Dost MMC-də süpürgəçi işləyirdim. Gələndən sonra da elə yenə də süpürgəçi olaraq qaldım, işlədim. Çünki artıq mən 11 illik orta təhsilli bir insanam. Ondan artıq da bir iş istəmirəm, nə də ki, mənim vəzifəm də yoxdur, nə də ki, mənim tamahım da yoxdur. 300 manat mənə onu verirlər, yəni işləyirəm, verirlər. Amma gəlin baxaq məsələyə bir başqa yöndən. Belə deyək ki, bu günləri veteranlığın ala bilməyən, amma gedib cəbhədə döyüşüb, həqiqətən vuruşub, döyüşüb, cəbhədə olub, veteranlığın adi 80 manatını ala bilməyən çox insanlar, çox qardaşlarımız oldu ki, düşmən gülləsi ilə yox bu hakimiyyətin, birbaşa özünün açdığı güllə ilə onlar
dünyalarında eşler intihar elədilər. Və bu intihara mən də məruz qalacaqdım. Çox sağ olsun bizim həmi rayonda dəstək olan qardaşlarımız, həmi xaricdən dəstək olan qardaşlarımız, Allah canlarını sağ eləsin, o kanallar vasitəsilə, efirlər vasitəsilə mən onlara bildirdim ki, mənim problemlərim var, mənim artıq bu həddə gəlmişəm ki, özümü öldürmək istəyirəm. Onlar mənə çox mənəvi dəstək oldular, məni vəziyyətdən çıxartdılar və mənim mübarizə aparmaq yolunda inşallah özüm üçün qərar vermişəm. Bu mübarizə də nədir? Haqsızlığa qarşı olan mübarizədir. Çünki hələ 2020-ci ildə müharibə olub, cəmi üstündən 4-cü ili tamam dör hələ, 2024 qurtarmayıb. 4 il ərzində artıq 200-ə yaxın veteran və qazi özün intihar eləyib. Bu nəyin nəticəsidir? Mən başda İlham Əliyevə sual verirəm ki, onun nəticəsidir ki, sizin qoyduğunuz nümayəndələr, sizin qoyduğunuz güc strukturunda oturan Sahil Babayevlər ya və yaxud da ki, digər məmurlar, hansı ki, onlar özlərin bu gün ağa hesab eləyirlər, respublikada hakim hesab eləyirlər, məhkəmə də onlara tabedir. Hətta rayonlarda icra hakimləri özləri etiraf eləyir ki, biz filan kəsə tabi, biz artıq sən gedib ona mən icra hakimiyyətinə müraciət eləyəndə mən üzr istəyirəm, biraz bu yaxınlarda qrip olmuşam deyil, ona görə çox üzr istəyirəm. Özü etiraf elədi ki, sən Sosial Müdafiə Nazirliyindən başqa hara gedib deməli şikayəti bildirsin vəziyyəti ilə bağlı bizim üstümüzə yönəldəcəklər və bizim də Cəlilabad rayon icra hakimiyyətinin balansına dövlət tərəfindən, prezident tərəfindən şəhid ailələri və qazilər, veteranlar üçün ayrılmış heç bir vəsait yoxdur və o vəsaitin olmamasına görə biz sizə heç bir köməkliyi göstərə bilməyəcəyik. Və bununla mən düz də deyir, mən heç ondan narazı da qalmıram, haqqı, həqiqətdir deyir. Sağ olsun, mən bir dəfə dərmanımı alıb verib, mənim qıçım tutulmuşdu, tamamilə yeriyə bilmirdim. Həmən rayon icra hakimiyyəti Rafiq Cəlilov haqqı demək çox böyük bir ali bir işdir. Mənim dərmanımı aldı, verdi. O cümlədən gücü strukturlarında olan, rəhbərlikdə olan Polad qardaşımız dəfələrlə mənim uşağım xəstə olub, onun üçün köməklik eləyib. Özüm üçün və ailəm üçün maddi yardım köməkləyib.